Kəndə gələrdilər, atam o biri ailəsi ilə gələrdi, bizi də görmək istəyirdi. Yadımdadır ki, bizə bantik bağlayırdılar saçlarıma. Mənim bibim həmişə bir söz deyirdi, məni görəndə ağlayır. Deyir ki, sənə ağ bantiklərlə maman deyir, geyindirmişdi belə. Bunlar da atamgildə gəliblər, hər gələndə biz görüşdürürdülər də. Deyir, gəldin sən belə, əlini qoydun iki dənə belə qapının da buralarına. Dedin ki, gördün ki, orada da 5 qardaş, nə bilim, 5 bacı olublar. Gördün, çox kişilər var. Dedin ki, burada mənim atam hansıdır? Bildin necə? Onu mənim bibim həmişə məni görəndə ağlayır, hər dəfə də deyir. Bu dəfə Çimnaz bibimin yas yerində yenə də deydi, ağladı. Ki, heç vaxt deyir, sənin hər görəndə, hər belə rastıma çıxanda, nə bilim, o telefonda, harada, orada, burada, mən deyir, ağlayıram, yadıma düşür, sənin o əlini belə qoydun, dedin, burada mənim atam, uşaq olmuşam da, 3-4-5 yaşım olub, deyiblər, atan gəlib, mən də tanımıram axı. Xüsusən o deyir, vaxtlar hamımız ayrılmaq ağlaşdıq, öldük, qırıldıq, day deyir hamımız. Ürəyimizə deyir, dağ çəkdim. Mən də Allah kəssin xasiyyətimi, bir kəlmə deyirəm, ürəklərə dağ çəkir. Bir kəlmə uşaq yemişəm da, demişəm, sən də gözün doldu deyəsən. Mən ata ilə böyümüşəm, amma başa düşürəm elə, yəni atasız olmağı başa düşürəm.